Sənə qədər o qədər çox ağrılar yaşamışam ki, ağrıdıqca sevməyi öyrədib. İnsanları, insanlığı tanıdıb. Hisslərimin yerdə öldürüb dirildib. Elə özümü də. 3 dəfə ölümlə həyat arasında həyatdan ikəlli yapışmışam. İçimdə daşıdıqlarımı kənd-kənd, şəhər-şəhər, ölkə-ölkə daşımışam. Sənə qədər gözlərimə yaş dolub, həm də elə çox dolub ki, gözlərim güləndə işıqlığını ətrafa yaş kimi yansıdıb. Mənə elə gəlir ki, həyatda hər şey bir-birinə oxşayır. Hətta eynidir. Mən isə fərdiliyi və azadlığı təpədən dırnağa sevirəm. Sənə qədər ulduzların tək-tək parlaqlığı elə də çox gözlərimə düşməyib. Sənin üçün çox darıxıram. Mən şeyi məlum olmayan darıxmağım, darıxmaq işdən sıxılmaqdırmı? Əksinə, içə sıxılmaqdır. Sənə qədər pəncərəm də yox idi. Külək ara sırada taybatay açıb, ruhumu qolları arasına sıxsın. Sənə qədər tam deyildim. Səninlə tamlaşmışam. Sən mücərrəssən əzizim. Bir sakit ayaq səsi sevinç gətirir. Əllərimi isidir. Astaca sığal çəkir əllərimin yəsiz soyuğuna. Sənə qədər hər şey buludun üstündə sehirli xalçaya minib qərb ölkələrinə uçurdu. Nağıl axşamlarında sakitcə yuxuya gedirdi. Əl boyda ümid səsi. Bəzən hıçqırıq-qırığına oyanırdım sabahlar. Bir hikkə, qıcıq, əsəb, sevgi. Sevinç çuğlayırdı təkliyin not dalğasını. Sənə qədər bütün qədərlərim 2 xət üzərində yeriyirdi. Kəsik-kəsik, dalğa-dalğa. Sənə qədər hər şeyi sənə hesablamışdım. Bir göyərçin də uçdu. Rəngi ağappaq idi. Sənə qədər.